Sentyabrın 19-u saat 11 radələrində Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqələri Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki erməni qüvvələrinin birləşmələri tərəfindən mina atanlardan və müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bu barədə Xəbər Studiyaya Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, nəticədə Azərbaycan ordusunun 2 hərbi qulluqçusu yaralanıb, hərbi qulluqçularımıza dərhal ilkin tibbi yardım göstərilib. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb.